Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil çəkib təqdim edirik. Xırdalan şəhərində, mərkəzdə, çox gözəl bir yerdə yerləşir. 16 mərtəbəli binanın 6-cı mərtəbəsindədir. Bina tam yaşayışlı bir binadır. Burada santar qovşaq var. Bir otaqdan iki otağa düzəlmə bir mənzildir. Burada belə bir mətbəxi var. Bunun sahəsi 62 kvadratdır. Məktəbin qarşısıdır, dayanacağın qarşısıdır. Çox gözəl bir yerdə yerləşir. Keçək yataq otağını təqdim edim sizə. Burada isə belə bir yataq otağı var. Burada isə belə bir qonaq otağı var. Bu qonaq otağından balkona çıxış var. Belə bir balkon var. O birisi yataq otağından da balkona çıxışı var. Cam balkonla yığıblar. Bu mənzilin qiyməti 62.000 manata satışa çıxıbdır. Kanalımıza abunə olmağı unutmayın. Mülkünüz varsa mülkünüzün satılmasında yardımcı ola bilərik. Hər qiymətə uyğun mənzillər təklif edə bilərik. Bugünə bu qədər. Sağ olun.